Yeni növ koronavirus infeksiyasının yeniden alovlanmasıyla bağlı real tehlike var. Bu barədə Ümumdünya Səhiyyə Təşkilatının Avropa Regional Bürosunun direktoru Hans-Henrik Luç deyib. Onun sözlərinə görə koronavirusun yayılmasının qarşısı alınmasa, xəstəlik dağıdıcı ola bilər. Məhdudiyyətləri aradan qaldıran ölkələrin sayı artdıqca COVID-19'un yeniden alovlanması təhlükəsi yaranır. Hazırda vəziyyət ilin əvvəli ilə müqayisədə heç də yaxşı deyil. Bizim hələ də COVID-19'la mübarizə ilə bağlı nə peyvəndimiz, nə də müalicə üsulumuz var, deyə Klüç vurğulayıb.